Salam, mən Nihad Abdullayev və bu gün sizlərə Huawei-in yeni telefonu Nova 5T haqqında danışacağam. Gəlin görək Kirin 980 prosesoruna və 4 kameraya malik bu telefon bizə nələr vəd edir. Gəlin öncə telefonun dizaynına nəzər yetirək. Nova 5T qara, bənövşə və mavi olmaqla 3 rəng seçiminə malikdir. Bundan əlavə telefonun ön və arxa hissəsi şüşədən ibarətdir. Bu smartfona premium bir görüntü verir. Bundan başqa alüminium çərçivədən istifadə olunub. Telefonun sağ tərəfində səs və kilit düymələri, aşağı tərəfində mikrofon, dinamik və Type-C girişi, sol tərəfində isə SIM slot yerləşir. Bunu da qeyd edim ki, bu telefon 2 SIM kart dəstək edir. Həmçinin smartfonun üzərində əlavə ekran qoruyucu da gəlir. Yəni, gedib bir də yeni bir ekran qoruyucusu almağınıza ehtiyac qalmır. Bu da müsbət bir haldır. Smartfon çəkisi barədə isə deyə bilərəm ki, 174 qramdır və 7.8 mm qalınlığı var. Telefonun yüngül olması onun əldə istifadəsini çox rahat edir. Nova 5T-nin ekranı 6.26 inç IPS matrisadan ibarətdir. Kadrlardan da göründüyü kimi IPS ekran rəngləri olduqca parlaq və canlı ötürür. Ekrana kənar hissələrdən baxdıqda belə görüntü yenə də çox yaxşıdır. Ekrana istəsəz lap rəng çalarları da əlavə etmək olar. Daha isti və ya daha soyuq tonlardan istifadə edə bilərsiniz. Lakin ekran IPS olduğuna görə burada barmaq izi sensoru axtarmayın. Telefonun arxasında da axtarmayın. Nova 5T-nin barmaq izi sensoru ekranın sağ tərəfində, kilit düyməsinin üzərində yerləşir. Bundan əlavə telefonun üz tanıma sensoru da var. Hər ikisi çox sürətli işləyir və çox rahatdır. İkisini də yoxlayıb sizə ən uyğun olanı istifadə edə bilərsiniz. Gördüyünüz kimi ön kamera ekranın içərisində yerləşir. Oyun oynayarkən, video izləyərkən bu sizə narahatlıq versə, menyuyə daxil olub tənzimləmələrdən bu görüntünü bağlaya bilərsiniz. Lakin kamera sol küncdə yerləşdiyinə görə düşünmürəm ki, narahatlıq yarada bilsin. Smartfonun ən əsas dəyişikliklərindən biri də onda arxa hissədə 4 kameradan istifadə olunmasıdır. Hal-hazırda ekranda bu kamera ilə çəkilmiş şəkilləri görürsünüz. Deyə bilərəm ki, detallar açıq-aydın görünür və həmçinin rəngləri də çox canlı və parlaq ötürür. İkinci kamera 16 megapiksel, 2.2 diafraqmaya malik, geniş bucaqlı şəkillər üçün nəzərdə tutulub. Üçüncü və dördüncü kameraların hər ikisi isə 2 megapiksel, 2.4 diafraqmaya sahibdir. Bunlardan biri şəkildə dərinlik qatan sensordur, digəri isə makro sensordur. Yeri gəlmişkən, makro sensorun da performansını çox bəyəndim. Detallar yenə də olduqca dəqiqdir. Gecə rejimi haqqında isə deyə bilərəm ki, telefon burada da çox yaxşı performans göstərir. Təbii ki, detalların dəqiqliyini gündüz çəkilişlərində olduğu kimi gözləməyin, amma bir gecə rejimi üçün çox uğurlu nəticələr verir. Əlbəttə ki, selfie kameranı da unutmayaq. 32 megapiksel 2 diafraqmaya sahib bu kamera ilə ideal şəkilləriniz alınacaq. Video çəkilişi də sınadım və gördüm ki, stabilizator əla işləyir. Kamera kadrlarda çox axıcı hərəkət edir. Bununla yanaşı telefonla Full HD və 4K videolarda çəkə bilərsiniz. Huawei Nova 5T Kirin 980 prosesorunu istifadə edir. Bu çox önəmli bir faktordur. Huawei-nin əvvəlki modellərinə baxsaq, ölkəmizdə olan ən yaxşı prosesorlu telefonlardandır. Smartfonun əməliyyat sistemi Android 9 MY9.1-dir, lakin bu yaxınlarda Android 10 MY10 yenilənməsi də gələcək. Bugün sizə Huawei Nova 5T smartfonu haqqında danışdıq. Ümid edirəm, verdiyim məlumatlar sizə faydalı oldu. Gələn görüşlərə dək, sağ olun.